Bismillahirrahmanirrahim. Elhamdülillahi vahdahu ve salatu ve selamu ala men la nebiyye ba'da hemme ba'd. Bugün yeni bir risale götürdük. El-Kavlül Mufid fi Adilletü Tevhid adlanır kitabın adı. Tevhidin delilleri haqda faydalı söz. Yani kitabın adı budur. Müellifi isə Yemen alimlerindendir, şeyhlarındandır. Şeyh Mubil'in tələbəsidir. Muhammed İbn Abdülvahab İbn Ali Əl-Vasabi Əl-Yemani. Yani şeyh, müasir şeyhlardandır. Həfizəllah. Ve mövzu başlayır, yani şeyh mövzunu. Yani asan risalədir, yani ama çok faydalıdır. Başlayır Lailahillahın mənasından. Deyir ki, məna la ilahe illallah. La ilahe illallah mənası nədir? La məbuda bi haqqin illallah. Yəni, Allahdan başqa haqqı çatan məbud yoxdur. Yəni, ibadətə layiq olan məbud yoxdur. Və qayrullahi in ubidə fəbatilun. Və Allahdan qeyriləri ibadət olunursa, bunlar hamısı nədir? Batildir. Və bu haqda, yəni bunun dəlili, yəni bu tohidin dəlili, necə ki, risalənin adı budur. Ki, tohidin dəlilləri. Bunun dəlili Allah Talanın ayəsidir. Həcc surəsi 62-ci ayə. Allah Tala buyurur, Zəlikə bi ənnəllaha huvəl haqqu. Yəni, biz lə ilə illallah sözünün mənasını məna verəndə, yəni mənasını izah edəndə deyirik ki, lə iləhə, lə məbuda deməkdir. Yəni, ilah yoxdur deyəndə, yəni Allahdan başqa ilah yoxdur deyəndə, yəni Allahdan başqa məbud, yəni ibadət olunan yoxdur. Haqqı ilə ibadət olunan. Yəni, ibadət olunan var. Yəni, müşriklər ibadət edirlər neylərəsə, amma haqqı ilə ibadət etmirlər, batilcəsinə ibadət edirlər. Yəni, Allahdan qeyri ibadət olunanlar hamısı nədir? Batildir. Və Allah da bu haqda buyurur ki, Zəlikə bi ənnəllaha huvəl haqqu. Bu, ona görədir ki, Allah taladır məhz haqq olan məbud, yəni. وَاَنَّمَا يَدَعُونَ مِنْ دُونِهِ الْبَاطِلُ Və Allahdan qeyri çağırıldıqları isə hamısı nədir? Batildir. Yəni, çağırıldığı, yəni dua olunan nədir dua? İbadətdir. Yəni, Allah haqdır çağırılan, ibadət olunan. Allahdan qeyrisi çağırılırsa nədir bu? Batildir. Yəni, bu ibadət batildir. وَاَنَّ اللّٰهَ هُوَ الْعَلِيُّ الْكَبِيرُ Çünki Allah taladır, ən uca olan və ən böyük olan. Bu, Həcc surəsi 62-ci ayədədir və həmçinin Luqman surəsi 30-cu ayədə də buna bənzər, yəni demək olar ki, eyni bu kimi ayə var, bir söz fərqi ilə də belə deyək. وَقَالَ تَعَالَى فَعْلَمْ أَنَّهُ لَا إِلَٰهَ إِلَّا اللّٰهُ Və həmçinin bunun dəlili, Muhammed surəsi 19-cu ayədir ki, Allah Tala buyurur, bil ki, ənnəhu, o, ondan başqa, yəni Allahdan başqa heç bir ilah yoxdur. Sonra keçir, lə iləh illallahın, yəni bu kəlmənin şərtlərinə. Yəni bu kəlmənin şərtləri var. 8 şərt gətirir müəllif burada. Və birinci şərti lə iləh illallahın nədir? Elmdir. El-ilmu bimənəhə nəfiyən və isbətən el-münəfil il-cəhli. Mənasını bilmək, inkar tərəfini və isbat tərəfini bilmək. Yəni, bu kəlmə, çünki bölünür iki hissəyə. İspat tərəfi var və inkar tərəfi var. Hansı ki, deyir bu, yəni elm nədir? Elmin əksi nədir? Cahillikdir. Demək, birinci şərt nə oldu? Elmdir. Onun inkar tərəfini də bilmək, isbat tərəfini də bilmək. Bunun əksi nədir? Cahillikdir. Elmə dəlil nədir? Yəni, lə ilə Allahı bilmək lazımdır. Yəni, bu şərtə dəlil nədir? Bəyəq oxuduğumuz ayə, Muhammed surəsi 19-cu ayə, Fəaləm ənəhu lə ilə illallah. Bil ki, Allahdan başqa ilah yoxdur. Bil ki, lə ilə illallahdır. Aydındır. Və həmçinin hədistə keçir ki, Osman ibn Affan radiyallahu anhudan, ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurmuşdu, Mən mətə və huvə yə'ləmu ənəhu lə ilə illallah dəxələl cənnə. Ravahu Muslim. Kim ölərsə, bildiyi halda ki, lə ilə illallah, yəni bildiyi halda ki, Allahdan başqa ilah yoxdur, o insan cənnətə daxil olar. Bu hədis, yəni Müslim rəvayət etmişdi bu hədisi.
Demək, birinci şəhərtin dəlilləri Muhammed surəsi 19-cu ayə, həmçinin Müslim rəvayət etdiyi, yəni bu yuxarıda zikr etdiyimiz hədisdir. İkinci şərt, yəni la ilahe illallahın ikinci şərti əl yəqin, yəqinlikdir. Bunun da əksi nədir? Şək. Yəni yəqin olmaq bu kəlməyə. Və zəlik bi an yakuna qailuha mustayqinan bi matluli hazihi al-kalima yaqinan jazima. Bu onu bildirir ki, yəni bu kəlməni deyən kəlmədə qəti olaraq yəqindir. Onun mənasında qəti olaraq yəqindir. Finnel iman la yaghni la yughni fihi illa ilmul yaqin. Çünki imanda deyir, yəni yalnız yəqin elm fayda verir. Yəni elmdən sonra elmi bərkidən şey var. O da yəqinlikdir. Yəni yəqin bilmək, qəti bilməkdir bir şeyi. İmanda yəni iman fayda verməz ta ki o yəqinlik insanda olmayınca. Yəni zənn elmi yox, məs yəni yəqin elmi. Fə keyfə izə daxaləhu şək. Əgər bu yəqinlik varsa, əgər burada zən keçərli deyilsə, gör şək necə? Hə? Yəni, la ilahe illallah kəlməsində zən keçərli deyilsə, şək gör necə? Və bunun dəlilləri Allah təala buyurur, Hucurat surəsi 15-ci ayədə, İnnəməl müminunə ləzīnə əmənu billəhi və rasulihi, thumma ləm yərtəbu və cəhədu bi ənvalihim ənfusihim fi səbilillahi, ulaykə humus sadiqun. Möminlər yalnız o kəslərdir ki, hansılar ki Allaha və Rəsuluna iman etmişlər, thumma ləm yərtəbu, sonra bunda şək şübhə etməmişlər. Və cəhədu bi ənvalihim ənfusihim fi səbilillah. Və o səbəbdən də şək olmadığı üçün, qəlbində yəqin olduğu üçün, malını da, canını da Allah yolunda sərf edir. Allah yolunda xərcləyir, Allah yolunda cihad edir. Məhz bunlardır sadiqlər, Allah təala buyurur. Fəştərətə fi sidqi imanihi billahi və rasulihi kaunihim ləm yərtəbu. Və burada deyir, Allah təala deyir, şərt qoydu. Allaha və Rəsuluna iman etməyin doğru sayılmasına, sidq, sadiq sayılmasına, deyir, şək getməməyi. Fəməl mürtəb fəhu minəl münafiqin, lakin deyir, şək edən nədir? Şək edən deyir, münafiqlərdəndir, Allah qorusun. Hansılar ki, barəsində Allah təala buyurmuşdu, İnnəmə yəstəzinu kəllədinə lə yüminunə billəhi və ləyumil əxri və tabət qulubuhum fəhum fi reybihim yətərəddədun. Tövbə surəsi 45-ci ayədə Allah təala buyurur. İnnəmə yəstəzinu kəllədinə lə yüminunə billəhi və ləyumil əxri. Yəni, yürüşə çıxmamaqdan səndən izin istəyənlər yalnız o kəslərdir ki, Allaha və axirət gününə iman etməyiblər. Və tabət qulubuhum və qəlbləri deyir, yəni şəkdədir. Fəhum fi reybihim yətərəddədun. Və o şəkdədir, deyir, tərəddüd edib qalırlar. Yəni, qəlbi şəkdədir, şübhədədir. O şək şübhədə də tərəddüd edir. Qalıb o içində. Yəni, bu bahanə axtaranlardır, yürüşə çıxmamaq üçün. Axirət, Allaha və axirət gününə iman etməyənlərdir. Və həmçinin hədisdə keçir ki, An Əbi Hureyrətə radiyallahu anhu qalə Rasulullah sallallahu aleyhi sələm mən ləqiyyət Mən ləqiyyətə min vəra həzəl həyd, yəşhədu ən la iləhə illallah, mustayqinən bihə qalbuhu, fəbəşşirhu bil cənnə, rəvah muslim. Əbu Hüreyrə radiyallahu anhu rəvayət edir ki, Allah Rəsulü sallallahu aleyhi sələm buyurmuşdu, bu deyir, divarın arxasında kimlə rastlaşsam, la iləhə illallah şahidlik edib yəqinliklə, la iləhə illallah şahidlik edən, yəni kimlə rastlaşsam, yəni qəlbindən, yəni yəqindir. Onu deyir, cənnətlə müjdələ. Bu hədisi Müslim rəvayət etmişdi. Demək, yəqin burada nədir? Lə iləhə illallah deyib, qəlbi ilə yəqindir bunda. Şahidlik edir lə iləhə illallah və qəlbi ilə yəqindir. Deyir, müjdələ onu cənnətlə. Fəştərətə fi duxul qailihə cənnə ən yəkuna mustayqinən bihə qalbuh qayru şəkkin fihə. Demək, Peyğəmbər s.ə.v. burada şərt qoyur ki, yəni cənnətə girməsi üçün onun nəyi lazımdır? Olması, qəlbinin yəqin olması, yəni şəkdə olmaması, fəzə intəfə şart, intəfəl məşrut. Əgər bu şərt yox olarsa, o şərtə bağlı olan cənnət də, yəni o iman da onda olmaz. Üçüncü şərt, deməli birinci şərt elm, ikinci şərt yəqinlik, üçüncü şərt qəbul, yəni qəbullanmaq. Ləməqtədət hu həzir kəlimə bi qəlbihi və lisənihi və l-münəfi il-radd. Demək, qəbullanmaq bu kəlmənin tələblərini qəbul etmək
qəlbi ilə və dili ilə. Əksi nədir? Rədd etmək. Yəni, qəbul etməyin əksi nədir? Rədd etmək. Qal Allah Ta'ala, bunu da dəlili Allah Ta'ala buyurur, Saffət surəsi 35 və 36-cı ayələrdə. İnnəhum kənu izə qili ləhum lə iləh illallah, yəstəkbirun və yəquluna əinnə lətəriku əlihətinə lişəirin məcnun. İnnəhum, həqiqətən onlara deyir, deyildikdə ki, lə iləh illallah deyin. Yəni, lə iləh illallah təkəbbürlənirdilər. Və deyirdilər ki, əinnə lətəriku, məyər biz deyir, yəni öz ilahlarımızı bu məcnun şairə görə mi tərk edəcəyik? Yəni, qəbul etmirdilər. Yəni, onlar deyirlər, lə iləh illallah deyin. Yəni, lə iləh illallah deyəndə, buna çağıranda onlar təkəbbürlənib qəbul etmirdilər. Və həmçinin hədisdə keçir, An Əbi Musa Əl-Əşəri radiyallahu anh, Əbu Musa Əşəri radiyallahu anhudan ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurmuşdu, Fəzəlikə misli mən fəqəhə fi dinilləhi və nəfəəhu mə bəəsəni Allah bihi minəl huda vəl ilm. Fəilmə və alləmə və misli mən ləm yərfə bizəlikə rəsən və ləm yəqbəl hədiyəllahi əlləzi ursiltu bihi. Ravahul Buxari və Müslim. Demək, bu dir bənzir, necə ki, Əbu Musa Əl-Əşəri radiyallahu anhu rəvayət edir Allah Rəsulü sallallahu aleyhi ve selləmdən ki, Allah Rəsulü sallallahu aleyhi ve selləm buyurmuşdu. Bu dir bənzir nəyə? Yəni, bu din, bu ləylillah, bu elm, yəni bu din, bu tohid, bənzir nəyə? Misli mən fəqahə fi dinilləhi. Allahın dinində, yəni fəqih olan, düşünən, bilən və o işdə, yəni faydalanan. Mə bəəsəni Allah bihi minəl huda. Yəni, Allah deyir, məni deyir, hidayətlə göndərib və bu şeyi deyir, dərk edib, başa düşüb və faydalanıb. Yəni, bu elmi mənimsəyib və başqasına da öyrədib. Fəalimə və əlləmə. Mənimsəyib, öyrənib və başqasına da öyrənib. Bu birinci kəsim misalı. İkinci kəsim misalı isə və misli mən ləm yərfə bizəl qırasan. Buna heç başını qaldırmayıb. Bu tərəfə heç baxmayıb. Və ləm yəqbəl hudallahi ləzi ursiltu bihi. Mən göndərildiyim, deyir, Allah talanın bu hidayətini, deyir, qəbul etməyib. Yəni, birinci kəs kimdir? Kim ki, örgənib və ona bu elm fayda verib, yəni, mən göndərildiyim bu hidayət, bu elm və onu örgənib və örgədib. Digərsizsə, bunu baş qaldırmayıb və onu heç qəbul da etməyib bu hidayəti, hansı ki, göndərilmişdim. Bu nəyə dəlildir? Bəyək dediyimiz, yəni qəbul və onun əksi olan rəddə. Yəni, üçüncü şərtə bu hədisi Buxari və Müslim rəvayət etmişdi. Dördüncü şərt, Əl-inqiyad və istisləm limən dələt aleyhə əl-münafili tərk. Kəlmənin dəlat etdiyi inqiyad, yəni boyun əymək, tabiçilik, istisləm, yəni tam təslimiyyət. Yəni, təslimiyyət olmalıdır insanda. Ki, lə iləh illallah kəlməsinə, yəni buna, bu dinə təslimiyyət olmalıdır, boyun əymək olmalıdır. Çünki bunun əksi nədir? Kim deyər? Bunun əksi nədir? Tərk. Yəni, əməli tərk etmək. Yəni, nədir? İyaratdır bunun əksi, iyaratdır, tərkdir. Aydındır. Yəni, inqiyad, boyun əymək, mültəzəm olmaq, boyun olmaq bir şeyə, itaət etmək, təslim olmaq. Bunlar hamısı nədir? İnqiyaddır. Əksi çünki tərkdir. Və Allah Tala bu haqda buyurur, وَمَنْ يُسْلِمْ وَجْهَهُ إِلَى اللَّهِ وَهُوَ مُحْسِنٌ فَقَدْ اسْتَمْسَكَ بِالْعُرْوَةِ الْوُثْقَةِ Luqman surəsi 22-ci ayədə Allah Tala buyurur, وَمَنْ يُسْلِمْ وَجْهَهُ إِلَى اللَّهِ وَجْهَهُ إِلَى اللَّهِ Kim üzünü deyir, Allaha təslim edərsə, وَهُوَ مُحْسِن Yəni, muhsin halda, yaxşılıq edən halda, yəni, əməl edən halda, yəni, üzünü təslim edib Allaha. فَقَدْ اسْتَمْسَكَ بِالْعُرْوَةِ الْوُثْقَةِ Artıq, yəni, möhkəm bir ipdən tutunmuş olur. Və mənə yuslim vəçhu, üzünü deyir, təslim etməyin mənası nədir? Həmin burada. Həmin o dediyimiz inqiyad, boyun əymək, təslimiyyət, aydındır. Muhsin sözünün mənası nədir burada? Yaxşılıq edən nə demək? Yəni, hansı əməldir o yaxşı əməl? Tohiddir. Və muhsin də burada müvahiddir mənası. Bu təfsirlərdə keçir. Demək, yuslim vəçhu, üzünü deyir, təslim edən, yuslim vəçhəhu, üzünü təslim edən, mənası inqiyaddır. Muhsin isə ayədə keçən. Mənası nədir? Muvahhid. Aydındır. Urvatul vusqa nədir? Möhkəm ip nədir? Lə iləh illallahdır.
Aydındır. Demək, ayə nə cürünə başa düşülür? Və mən yuslim vəchəhu iləllahi və huvə muhsin. Müvahhid olaraq Allaha inqiyad edən, boyun əyən möhkəm bir ip, yəni lə ilə illallahdan sarılmış olur. Aydındır. Yəni belə izah edir. Və həmçinin digər dəlil Allah təala buyurur: "Və ənibu ilə rabbikum və əslimu lehu min qabl an yətiyakumul azabu thumma la tunsarun." Zümer surəsi 54-cü ayədə Allah təala buyurur ki: "Ənibu ilə rabbikum, Rəbbinizə tərəf dönün və ona təslim olun." Yəni boyun əyin, inqiyad edin. Min qabl an yətiyakumul azab. Sizə əzab yetişməmişdən qabaq. Halbuki ondan sonra deyir, sizə yardım olunmayacaq. Ey irciu ilə rabbikum, yəni mənası odur ki, Rəbbinizə dönün, qayıdın, və stəslimu ləhu, və ona təslim olun. Aydındır. Və həmçinin dəlillərindən hədisdə keçir ki, Abdullah ibn Amr radiyallahu anhümə rəvat etmişdi, Lə yu'minu əhədukum həttə yəkunu həvahu təbiən limə ci'tu bihi. Bir kəs deyir, iman etmiş sayılmaz, ta ki deyir, mənim gətirdiyim şeyə deyir, onun havası tabi olmayınca, yəni tabiçilikdir burada, inqiyad mənasıdır. Təslim olmayınca yəni, aydındır. Qalə nəvəfi ərbəyin, İmam Nəvəvi yəni, 40 hədisdə deyir ki, bu hədis Həsən Sahihdir. Və səhəhü şeyhül həfiz həkəmi, həmçinin şeyh həfiz həkəmi də Məarizül Qabul adlı kitabında da bunu səhih saymışdı. İbn Kəsir bunu öz təfsirində dəlil kimi gətirir bu hədisi. Hansı ayəyə? Əhsab surəsi 36-cı ayəyə, hansında ki Allah təala buyurur: "Və məkənə li mu'minin və lə mu'minətin izə qədəllahu və rasuluhu əmran ən yəkunə ləhumul xiyaratu min əmrihim." Nədir mömin kişi və qadına? Allah və rəsulu bir hökm çıxardandan sonra bir seçimi yoxdur. O əmirdən sonra heç bir seçim yoxdur. Hökm gəldi, artıq buna nədir? Tabiçilikdir, təslimiyyətdir. Ona görə bu hədisi gətirir, yəni bu ayənin təfsiri kimi. Vəhdəc bihi şeyh Muhammed ibn Abdülvəhab Ət-Təmimi, rahiməhullah. Həmçinin də Muhammed ibn Abdülvəhab, rahiməhullah da deyir, yəni bunu dəlil kimi gətirir bir çox kitablarında. Və sonra deyir ki, növbəti şərt, 5-ci şərt. Demək, hansı şərtlər götürdük? Elm, əksi nədir? Cahillik. Yəqin, əksi nədir? Şək. Qəbul, əksi nədir? Rədd. 4-cü, inqiyad, təslimiyyət, yəni əksi nədir? Tərk. Yəni, tabiçilik, tabi olmaq, əməl etmək, əksi nədir? Tərk etmək. Və 5-ci şərt, sıdqdir. Sıdq nədir? Doğruluq, əksi, çünki yalandır. Və huvə ən yəqulə həzil kəlmə musaddiqən bihə qəlbuhu. Yəni, bu kəlməni deyir, boşa demir, qəlbi də təsdiqləyir bunu. Yəni, qəlbi ilə doğrudur, üst-üstə düşür. Fin qaləhə bilisənihi və ləm yusaddiq bihə qəlbuhu kəni münafiqən kəzibə. Çünki deyir, dili ilə desə, qəlbi onu deyir, təsdiqləməsə, o sözü təsdiqləməsə, yəni qəlbində başqa şey tutsa, bu deyir, yalancı münafiqdir. Allah təala bu haqda buyurur, əlif ləmmim, Əhəsibən nəsu ən yutraku, ən yəqulu əmənnə və hum lə yuftənun. Məyər insanlar elə hesab edirlər ki, onlar deyəcəklər, biz iman etdik və biz onları hesaba çəkməyəcəyik, biz onları imtihan etməyəcəyik. Və ləqəd fətənnəl-ləzinə min qablihim, fəliyələmənnəl-ləhul-ləzinə sadəqu və liyələmənnəl-kəzibin. Artıq sizdən qabaqçıları belə, onlardan qabaqçıları belə imtihan etmişdik ki, Allah deyir, yəni doğru danışanları, yəni sadiqləri, sidqdir də şərti, düzdür, üzə çıxartsın, bilsin və yalancıları da həmçin bilsin. Ənkəbul surəsi 1 və 3-cü ayələrdir. Həmçinin Allah təala buyurur, Və minən nəsi mən yəqulu əmənnə billəhi və bil yəvmil əxri və mə hum bi mu'minin yuxadiun Allah və ləzina əmənu və mə yəxdəunə illə ənfusəhum və mə yəşğurun fi qulubihim məradun fəzədəhum Allahum məradun və ləhum əzabun əlimun bimə kənu yəksibun. Bu da Bəqərə surəsi 8 və 10-cu ayələrdir. Allah təala buyurur,
insanlardan eləsi də var ki, deyir ki, biz iman etdik Allaha və axirət gününə. Və məhum bimumin. Lakin onlar iman etməyiblər. Yuxadiyun Allah vəlləzinə əmənu. Onlar deyir, Allah və iman edənləri aldatmağa çalışırlar. Lakin özlərindən başqa heç kəsi aldatmırlar və bunu düşünmürlər, bilmirlər. Yəni, dərk etmirlər. Fi qulubihim məradun. Çünki onların qəlblərindədir xəstəlik var. Allah deyir, o xəstəliyi artırsın. Və ləhum əzəbun əlimun bimə kənu yəkzibun. Və onlar üçün deyir, ağrı verici əzab var yalan danışdıqları üçün. Yəni, yalan danışdıqları nədir? Deyirlər dilləri ilə, qəlbində isə yoxdur. Yəni, sidq yoxdur. Və həmçinin hədisdə keçir ki, Ənəs radiyallahu anhudan ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurmuşdu, Mə min əhədin yəşhədu ən lə iləh illəllah və ənə Muhammədə Rasulullah sidqən min qəlbihi illə hərraməhullahu ələn-nər. Hər o kəs ki, lə iləh illəllah şahidi edər, Muhammed Rasulullah şahidi edər, qəlbində sadiq olaraq, Allah onun üçün deyir, odur deyir, haram edər. Bu hədisi də Buxari və Müslim rəvayət etmişdi. Altıncı şərt ixlasdır, bunun da əksi nədir? Şirkdir, nifaqdır, riyadır, eşitdirməkdir. Yəni, riya, görüntü, yəni, suma isə eşitdirməkdir. Yəni, ixlasın əksi damısı bu. Şirk də əksidir, ixlasın, nifaq da əksidir, riya da, suma da. Deməli, deyəndə ki, ixlas nə deməkdir? Təsfiyyətul əməl bi salih niyyə. Yəni, salih niyyətinin əməli deyir, təmizləməkdir, deyir. Bütün yəni, şirk növlərindən, bütün şirk çirkabından. Yəni, niyyətlə salih əməli saxlamaqdır, təmizləməkdir. Şirk çirkabından, hər növündən, riyasından, nifaqından, eşitdirməsindən, şirkin özündən aydındır. Çünki Allah təala buyurur, Fəbudilləhə muxlisan ləhuddin. Allah təala buyurur ki, Allaha deyir, dini deyir, İxlasla ona yerinə yetirərək ibadət et. Yəni, xalis Allaha ibadət et. Heç bir şeyi, heç bir çirkab, şirk çirkabını yəni, ona qatma. Bu da Zümər surəsi 2-ci ayədir. Həmçinin Allah təala buyurur, Beyyinə surəsi 5-ci ayədə, yəni dəlillərindəndir ixlasın. وَمَا أُمِرُوا إِلَّا لِيَعْبُدُ اللَّهَ مُخْلِصِينَ لَهُ الدِّينَ Onlar əmr olunmuşdur, yalnız Allaha ibadət etsinlər, dinini ixlasla Allaha yerinə yetirərək. Yəni, xalis şəkildə, tam şəkildə. Hədislərdən isə şərtə dəlil, Əbu Hüreyrə radiyallahu anhu rəvayət etdiyi, Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurduğudur, Əsədun nəs bi şəfəəti yevmil qiyamə mən qalə lə iləhillah xalisən min qalbihi, Ravahül Buxari. Yəni, şəfayətmə ən layiq görülən kəslər qiyamət günü məhz o kəslərdir ki, ixlasla, qəlbindən ixlasla lə iləhillah desinlər. Yəni, bu kəslərdir, bu da Buxari rəvayət etdiyidir. Həmçinin digər hədisdə gəlir İtbən ibn Məlik radiyallahu anhudan ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurmuşdu, İnna Allah hərram aləllər mən qalə lə iləhillah, yəbdəqi bizəlikə və çıxallah. Allah deyir, cəhənnəm odunu deyir, haram etmişdir. Kimə? Kim ki, Allahın üzünü diləyərək lə iləhillah deyir, yəni ixlasla, xalis şəkildə. Bunu da Buxari Müslim rəvayət etmişdi. Yeddinci şərt, yəni lə iləhillahın yeddinci şərti sevgi, məhəbbətdir. Əl-məhəbbəli həzi kəlmə, əl-azimə, əl-mübərəkə, yəni bu kəlməni deyir, sevməkdir, yəni bu əzəmətli kəlməni, bu mübarək kəlməni sevməkdir və onun tələblərini sevməkdir, onun əhlini sevməkdir, onu yerinə yetirənləri sevməkdir, ona mültəzəm olanları sevməkdir, onun şərtlərinə mültəzəm olanları və əksinə, yəni onu pozanlara nifrət etməkdir, onu pozacaq şeylərə nifrət etməkdir, aydındır, sevmək kəlməni, sevmək onun mənalarını, onun tələblərini, onun əhlini, onu yerinə yetirənləri və əksinə onu pozacaq şeyləri və onun əhlini neynəmək, nifrət etmək ona. Bu haqda Allah təala buyurur, وَمِنَ النَّاسِ مَنْ يَتَّخِذُ مِنْ دُونِ اللَّهِ أَنْدَادًا يُحِبُّونَهُمْ كَحُبِّ اللَّهِ وَالَّذِينَ آمَنُوا أَشَدُّ حُبًّا لِلَّهِ Bəqərə surəsi 165-ci ayət Allah təala buyurur, insanlardan eləsi də var ki, Allahdan qeyri, Taylar tuturlar, deyil, yuhibbunəhum kəhubbillə. Onları Allahı sevdiyi qədər sevirlər. İman edənlərsə sevgini sırf Allaha tutaraq daha şiddətlidirlər. Yəni, sevgidə daha şiddətlidirlər. Çünki onların sevgisi parçalanmayıb şirkə, xalisdir, tamdır. Və həmçin Allah təala buyurur, Yə yuhələzinə əmənu, mən yərtəddə minkum əndinihi, fəsəvfə yətilləhu bi qəvmin yuhibbuhum və yuhibbunəhu.
Maide surəsi 54-cü ayədə Allah təala buyurur: "Ey iman edənlər, kim dinindən mürtəd olub dönəcəksə, bilsin ki, fəsəufə yətilə bir qom. Allah təala elə bir qövm gətirəcək ki, yuhibbuhum, onları sevəcək və onlar da onu sevəcək." Yəni sevgiyə dəlil. Həmçinin hədisdə sevgiyə dəlil Ənəs ibn Məlik radiyallahu anh rəvayət edir ki, Allah Rəsulü sallallahu aleyhi ve sellem buyurmuşdu: "Sələsə mən kunnə fihi vəcədə bihinnə hələvətəl imən." Üç şey kimdə olarsa imanın şirinliyini datmış olar. "Ən yəkunullah və rəsuluhu əhəbbu iləyh min məsivahumə." Allah və Rəsulü onun üçün hər şeydən, yəni sevimli olsun. "Ən yuhibbəl mər'a lə yuhibbəhu illə lillahi." Bir kəsi sevsin, onu yalnız sırf Allah üçün sevsin. Bu ikincisi. "Və yəkraha ən yəudə fil kufri bədə iz ənqəzəhullah minhu kəmə yəkrahu ən yüqzəfi finnar." Yəni cəhənnəm oduna və yaxud oda atılmaqdan qorxduğu kimi Allah təala onu deyir, küfürdən xilas edəndən sonra tezdən küfrə qayıtmaqdan qorxsun. O cürlə. Bunu da Buxari Müslim rəvayət etmişdi. "Və əhlü lə iləh illallah yuhibbunallah hubbən xalisə." Və necə ki deyirik ki, lə iləh illallah əhli Allahı xalis sevgi ilə sevir. Şirk əhli isə Allahı da sevir, Allahla yanaşı başqalarını da sevir. Bu da deyir, yəni lə iləh illallahın tələblərini pozur. Yəni şərik qoşmaq. Və 8-ci şərt küfr bit tağutdur. Yəni tağuta küfr etmək. Və nə deməkdir o? "Və hiyə məbudət min dunilləh." Allahdan qeyri ibadət olunanlardır. Və bu şərtin tələblərindən Allaha Rəbb olaraq iman etməkdir. Xaliq olaraq və məbud olaraq, haqq məbud olaraq ibadət iman etməkdir. Bunun dəlillərindən Allah təala buyurur: "Qəttəbəyyənə rüşdü minəl ğəy, fəmən yəkfur bit tağuti və yu'min billəhi fəqad istəmsəkə bil urvatil vuthqa lən fisamə ləhə və allahu səmin alim." Allah təala Bəqrə surəsi 256-cı ayələrdə buyurur: "Qəttəbəyyənə rüşdü minəl ğəy." Yəni düz doğru yol azğınlıqdan deyir, burada deyir, ayrıldı. "Fəmən yəkfur bit tağut." Elə isə kim tağuta küfr edərsə, inkar edərsə yəni onu, "və yu'min billəhi" və sırf yalnız Allaha iman edərsə, artıq yəni möhkəm bir ipdən tutunmuş olur, hansı ki bu, lən fisam eləhə, buna ayrılma yoxdur. "Və Allahu səmin alim." Və Allah da buna yəni eşidən və biləndir. Allah da bunu eşidən biləndir. Hədislərdən isə bu şərtə dəlil Tariq ibn Uşeym radiyallahu anhudan rəvayət olunan ki, Allah Rəsulü sallallahu aleyhi ve selləmdən belə dediyini eşitdim: "Mən qalə lə iləh illallah və kəfərə bimə yu'bədu min dunilləhi hərumə məluhu və dəmuhu və hisabuhu aləllahi" rəvahu Muslim və Əhməd. Deyir ki, mən qalə lə iləh illallah, kim lə iləh illallah deyərsə və Allahdan səvayı ibadət olunanları inkar edərsə hamısını, yəni tağuta küfr edərsə, inkar edərsə tağutu, çünki Allahdan qeyri ibadət olunanlar nədir? Tağutdur. Onun deyir, bununla, yəni bu kəlmə ilə, bunun deməsi ilə, bunun inkarı ilə malı və canı qorunmuş olar. Düz doğru deməsi isə hesabını Allaha verəcək. Hesabı deyir Allahadır. Bu hədisi Müslim və Əhməd rəvayət etmişlər. "Qultu fələ iləh illallah cümiyyət beynə nəfi vəl isbət" və deyir, lə iləh illallah kəlməsi deyir, cəm edir həm inkarı, həm isbatı. Lə iləh deyəndə bu inkar tərəfidir. Allahdan, yəni ilah yoxdur deyəndə inkar tərəfidir. Məyyub əl min dunilləh. Yəni burada nədir? Allahdan savayı bütün ibadətlər hamısı inkar olundu. Bu küfr bir tağutdur. İllallah hissəsi isə isbat tərəfidir. Burada da yalnız Allaha ibadət etmək, ona şərik qoşmamaq nəzərdə tutulur. Aydındır bu. Yəni bu şərtləri yəni bir çox alimlər öz kitablarında cəm etmişdi. Allah müstəən. Və həmçinin növbəti yəni bunu da deyək, bununla tamamlayaq bugünkü dərsi. Lə iləh illallah şəhadətinin yəni tələbləri nədir? Lə iləh illallah şəhadətinin tələbləri, yəni şərtləri götürdük, indi tələbləri nədir? Tələbləri isə tərku ibadət məsivallah min cəmil məbudat il mədlul aleyh bin nəfi, bütün ibadət olunanların hamısını tərk etmək Allahdan savayı. Bu inkar hissəsidir bayaq dediyimiz kimi. Və yalnız Allaha ibadət etmək, ona şərik qoşmamaq hissəsi isə nədir? İspat hissəsidir. Necə ki, Allah təala bunun dəlilləri nədir? İki ayə gətirir burada dəlil olaraq.
Allah təala buyurur İsra surəsi 23-cü ayədə: "Və qada rabbuka əllə təbudu illə iyyəh." Allah deyir, hökm kəsdi ki, ondan başqasına ibadət etməyəsən. Və həmçinin Nisa surəsi 36-cı ayədə Allah təala buyurur: "Və əbudullaha və lə tuşriku bihi şeyə." Yalnız Allaha ibadət edin və ona heç bir şeyi şərik qoşmayın. Bu da nədir? Lə iləhə illallahın, yəni tələbləridir. Və dayanaq burada, gələn dəfə davam edirik. Yəni Muhammed Rasulullah şəhadətindən burada kifayətlənir. Subhanallahi və hamdika şəhadu an lə iləhə illə entə, əstəğfiruka və təvəkkəltu.